Prezident İlham Əliyev Azərbaycan Respublikası Maliyyə Nazirliyinin fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı tədbirlər haqqında fərman imzalayıb. Azxəbər.com xəbər verir ki, fərmanla Azərbaycan Respublikasının Maliyyə Nazirliyi yanında Dövlət Borcunun və Maliyyə Öhdəliklərinin İdarə Edilməsi Agentliyi yaradılıb. Azərbaycan Respublikasının Maliyyə Nazirliyi yanında Dövlət Borcunun və Maliyyə Öhdəliklərinin İdarə Edilməsi Agentliyi haqqında əsasnamə təsdiq edilib. Fərmanla Azərbaycan Respublikasında bir sıra dövlət orqanlarının strukturunun optimallaşdırılması və idarə edilməsinin təkmilləşdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2019-cu 17 yanvar tarixli 479 nömrəli fərmanının birinci hissəsi ilə Azərbaycan Respublikası Maliyyə Nazirliyinin aparatına verilmiş funksiyalar, Azərbaycan Respublikasının Maliyyə Nazirliyi yanında Dövlət Borcunun və Maliyyə Öhdəliklərinin İdarə Edilməsi Agentliyi vasitəsilə həyata keçiriləcək. Baş Prokurorluq AXCP sədrinin sabiq müavini Fuad Qəhrəmanlı ilə bağlı məlumat yayıb. Azxəbər.com-a daxil olan məlumatda bildirilir ki, bu ilin sentyabr ayında Abşeron rayon sakini Qəhrəmanlı Fuad Əli oğlunun 7 yaşına çatmayan qızları Sənay və Selcan Qəhrəmanlıya, eləcə də arvadı Zümrüd Qəhrəmanlıya qarşı zorakılıq edərək onlara izrablar verməsi barədə Selcan Qəhrəmanlının sosial şəbəkə hesabında və kütləvi informasiya vasitələrində yayılan məlumatlar geniş ictimai rezonansa səbəb olmuşdu. Məlumatda Fuad Qəhrəmanlının təxminən 40 dəfə öz ailəsinə qarşı zorakı hərəkətlər etməsi qeyd edilib. Göstərilən faktların tam, hərtərəfli və obyektiv araşdırılması məqsədi ilə Azərbaycan Respublikasının Baş Prokurorluğu tərəfindən cinayət işi başlanılıb. Hazırda iş üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Məktəbli Lina'nın ölümünə görə məktəb direktoru hakim önünə çıxarılıb. Azxəbər.com xəbər verir ki, 162 saylı orta məktəbin keçmiş direktoru Sevinc Abbasovanın məhkəməsi Səbail rayon məhkəməsində hakim Azər Nağıyevin sədrliyi ilə keçirilib. Məhkəmə iclasında dövlət ittihamçısı çıxış edib. Prokuror Sevinc Abbasovanın azadlığının 2 ilə 6 ay müddətində məhdudlaşdırılmasını istəyib. Xatırladaq ki, məhkəmənin qərarı ilə Sevinc Abbasova barəsində polis nəzarətinə verilmə qətimkan tədbiri seçilib və o ev dustağıdır.